Hadi kardeş, bana Ermenilerdi baba bunlar. Onlar da bizi seçirler. Komandirler de geldi yani. Azərbaycan əskərləri bu dəfə ermənilərlə tam üz-üzə sərhəddən görüntülərlə intalıblar. Həmin görüntüləri təqdim edirik. Bəli qardaş, bax ermənilərdir bax bunlar. Onlar da bizi seçirlər. Komandirlər də gəldi yəni. Çəkək Rav, çəkəcəkdi. Müharibədən keçmişim şeyə də, çəkilişlərə. Nənə kimi qırırdıq bir-birimizi, indi çəkirik bir-birimizi. Qurbanım Allah.